Aziz izleyiciler, hal-hazırda mən Heydər Əliyev, Neçəviş şəhər Heydər Əliyev 84 ünvanındayım. Arxan, burada aidət üzrə orqanlardan kim gəlib, bəs sizə bu belə deyək, dözülməz halına bağlı hansısa köməklik edilir və yaxud da ki, nə söz verilir? Buyurun. Bura heç kimə gəlməyib. Ya buranın yaşayıcıları ilə maraqlanan yoxdur, ya deficitinin ərazisində ya olan yataqxanalarla maraqlanan yoxdur. Yaşayış acınacaqlı vəziyyətdədir, çox pisdən də pis. Ayıb olmasın, yuvmağa yer tapırıq, ayaq yoluna girirsən, zontiklə giririk, başımıza bunda sular damır. Ya icra baxır, ya yuxarıdan gəlib baxanlar var, ya deputat maraqlanır. Şəhərə deputat seçdiyi yolda heç onu seçilən deputatlardan olmasın. Seçdiyi yolu deputat maraqlanıb baxmır. Ayaq yolundan belə, soğutandan belə saldım ki, gəl bax gör bizim yaşayışımız nədir, acınacaqlı vəziyyətdədir. Burada gələcəyin xanımları, gələcəyin əskərləri yaşayır, böyüyür. Bir dənə maraqlanan yoxdur. Elə deməliymiş, müraciətə qalmayıb maraqlanan yoxdur. Bura ayrılır, büdcəyə ayrılır, burada yiyirlər, dalından keçirlər, başlayırlar. Elə belə qazı tövmək yerim oldu. Mümkündürmü ki, hal-hazırda o, belə deyik də, o sanitar qovşalarla zaten hamısından belə tanış eləsin bizi və əyni üstündə bu çəkilsin və inşallah ki, göstərilsin. İndi iş vaxtı, olan iş vaxtı tutarım. Burada deyirəm. Burada. Hansı ki? Su otaqlarca. Bəli, gəlin, baxın, gəlin, çəkin. Birinci, bax, elə bu otağa bax, çək, bu otaqda gör, yaşa, insan yaşaya. Bax, burada gör, insan, körpə yaşaya. Hamısı xəstədir, asma xəstəliyidir. Asma xəstəliyidir. Adam ayağı sürçer burayı var ya. Bir dakika bak. Baba bakıyor burada insan bizim ait olmasın. Sen de bağışlayın. Yani çimdiğimiz yer burası. Gör ne abi? Evet, onu yiyor diyor. Bak hamsın yani, gözümüz. Şimdi idra başına malumat vermişsiniz. Doğru yiyor gözümüz diyorlar oraları. Malumat vermişsiniz. Daha idra malumat verdim. Veririk. Kırat harap olur. Kanalizasyon tutulur mu? Şikayetimize bakan yok. Özümüz buluyor başlıyoruz. Su kanal idarası hiçbir şey yapmadı. Ne iş bilin? Pul vermesek yarım açmırlar dede. Pul vermesek yarım açan yok. Vaziyeti burada yani görürsünüz şeraiti. Yaşar gazına da. Hele ayak yoluna bak. Bu bir beton başımıza açtı. Ne iş bilin? Ya burada adam korka korku yiyor. Burada biz de yaşıyoruz. Ben başa çıkıyorum. Bak başımıza düştü. Bak. Bak. Başımıza düştü. Çok şeydim, çok şeydim. Qadan, bura ayrılan pulu icra yiyib, indi gətirib park salın. Mən parkı deyirəm, mənə binanı təmir eləsin. Bizim şikayətimizə baxıb, bizə bina təmir olsun, bizə bir gün ağlansın. Fövqəladə Hallar Nazirliyindən, Fövqəladə Hallar Nazirliyindən gəlin, mesela deyən olub ki, bu bina qəzalıdır, yoxsa yox? Bəli, bəli, gəlin maraqlarına yoxdur, bina qəzalıdır, bəni. Neçəli binasın? Bu neçəni minat? Hadi de geçelim bunlarla. Fövqəladə hallardan gəlib də baxırlar, heç bir yani nəticəsi olmuyor. Gəlib çəkiliş evdən, bina azıcaq oluyor. Çəkiliş eləmək nədir, çəkiliş aparıb gizlətdilər. Bizə çıxartmadılar. Aynen. Oldu xanım. Yəni, bak, yaşarsınız. Fövqəladə Hallar Nazirliyindən şəxsən gəlib. Burada şəhid ailəsi yaşıyor, uşağın xəstədir. Çəkiliş aparılıb burada, bu binada. Dəfələrlə başqaya həkim aparıblar. Həkim deməmişdi yerdə saxlamaq olmaz. Uşaq xəstədir, təzə gətiriblər Bakıda, şəhid ailəsidir, şəhid sualdır, gələcəyin əsgəridir. Əlidə rəhmətli. Bəli, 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 gələcəyin əsgəridir, bax onun oğlu da. Dünən aparırlar bura həkimi, o qədər bahalı inələr yazıb ki, deyir ayana, malcayın nə xeyri var, sənin uşağına, nəmişlikdir.